Durumum ağırdır. Bütün vasitələrdən istifadə edib məni Azərbaycana aparmaq istəyirlər. Bu barədə Kiyevdə gizlənən jurnalist Fikrət Hüseynli Amerikanın səsinə məlumat verib. Vətəndaşı olduğunuz Niderlandın Ukraynadakı səfirliyi sizə kömək edirmi sualının cavabında jurnalist deyib ki, Niderland səfirliyi yardım edir, amma Ukrayna prokurorluğu inadından əl çəkmir. Ukrayna prokurorluğun mənimlə bağlı hansı gizli oyunu həyata keçirdiyi bəlli deyil. Artıq Ali Radanın deputatlarına təsir edib mənim cinayətkar obrazımı yaratmaq istəyirlər. Hüseynli bildirdi ki, hazırda təhlükəsizliyinə Ukrayna tərəfi təminat verir, amma mən artıq Ukrayna hüquq mühafizə orqanlarına inanmıram. Özüm öz təhlükəsizliyimi təmin etməyə çalışıram. Mənə Ukrayna tərəfi qeyri-rəsmi mühafizə təklif etdi, amma mən imtina etdim. Çünki 6 aydır bunlar mənim başıma oyun açır. Ona görə də bunlara inanmıram. Əsas günahkar Ukraynadır, deyə Fikrət Hüseynli bildirdi.